Görürsüz satılır. Qəşəng evdir. Mən evi gəzdim, çepə tapanmadım ki, bəhanə eləyim ki, nəsə qiymətli endirim. Görürsüz burada baxı da var, kombisi də var. Su motoru, hər bir şey var. Evin sağından, solundan belə keçmək üçün yer var. Arxasına fırlatsın, amma oradan çıxamayasın. Burada gördüyünüz kimi padvalı genişdir. Mən girəmirəm, amma siz gəlsəz yoxlayarsınız. Gəlin sizə, bura gördüyünüz kimi həyətyan sahəsidir. Həyətinə rahat maşın girir. Yan-yana çıxsan ikisini də sala bilərsən. Burada çöl görünüşüdür. Maşın satılmır, ha, maşın bizim. İstəsəz üstünə pul verərsiz, maşını da verərik. Reşotkalarına kimi var, hər bir şey var. Adam sepet tapır, hep istəyək. Qardaş, girdin, geniş, nə deyirlər, koridoru. Burada görürsünüz də divar kağızlar çox qəşəngdir. Əşyalar qalır. Hər bir əşyası qalır. Tək çıxacaq elektronikadır. Başqa heç nə çıxmayacaq evdən. Gördüyünüz kimi lüstrunu da saxlayacaq. Daha burada yaxşıdır, lüstr almayacaq. Lüstru var. Bu da ikinci otaq. Bu otaqda da bütün əşyalar gəlir. Qardaş, buradan çək, opşu göstərdi. Orada nəyə durmursun? Çəkdin, yaxşı elə. Burada hamam sanuzeri. Moydadırına kim var? Yerdən stilik qalxır, amma deyəsən stipolu yoxdur, amma stilik qalxır. Nəsə belə bir şey var burada. Mətbəxi. Xanımlar həmişə deyirdi ki, gözəl mətbəx olsun, mən belə mətbəx istəyirəm, mən belə mətbəx istəyirəm. Gəlin mətbəxə bir dənə cephe tapın da xanımlar. Gör nəyə var. Mən axtarıram, bayaqdan eşəlirəm ki, nəsə çıxardım ortaya, çıxardanmıram. Dərd oradadır da. Koridorunda da gözəl belə bir işıqlandırma var, bunu dedik. Wi-Fi də var. Qonaq otağıdır. Gözəldir, tam təmiridir. Girdiniz, yaşadınız. Nə lazımdır? Bir dənə əşyalar. Şiri də var. Şiri aparacaq amma. Ya verək, ya şiri də verək. Qiyməti 72 min manatdır. Qazı var, işığı var, suyu var. Yalandan demirik, dövlət suyuna kimi hər bir şey var. Qazı, işığı, suyu, hər bir şey var. Yerdəki çox ideal yerdədir. Binə qəsəbəsindədir, sağa gedən yoldadır. Marşruta da yaxındır. Yola da biraz var, 160-a da biraz var. Qiyməti deyiləm 72 min manat. Yenə də endirim olunacaq. Əlaqə nömrəmiz profildə var. Qeyd elədiyim kimi əşyalar hər biri qalır. Tək çıxan elektronik görür. Zəng edin, deməyin ki, mən elektronikanı da bilmədim, elə demişdim. Sağ olun, salamat qalın.